Hörmətli tamaşaçılar, yeniden Çimərlik arenasına bağlanırıq və ikinci hissə başlayıb. İkinci hissənin əvvəlində komandamız hesabı bərabərləşdirdi Sabir Allahquliyevin baxımlı qolu ilə. Sabir də məhz həmin qapıya akrobatik tullanışla zərbə indirdi və bu zərbə qolla nəticələndi. Daha bir, bax elə bu həmin qol, hörmətli tamaşaçılar. Sabir Allahquliyev məhz bu hücumdan sonra, qapçımızın başladığı bu hücumdan sonra akrobatik tullanışla topu 9'luğa vurdu. Kifayət qədər tamaşaçı var Çimərlik arenasında. Gəlin bir daha hücumun təkrarına baxaq. Əla topu saxladı sinəsi ilə və yıxılaraq akrobatik tullanışla topu baş üzərindən 9'luğa vurdu. Mükəmməl gol alındı. Çimərlik futbolunda bu cür qollar tez-tez olur. Çox gözəl gol. Qapçı Vladimir Glatchenko heç nə də bilmədi. Və komandamız